İndi baxın Ermənistan nə gündədir. Gündə orada böhran yaşanır. Gündə toqquşmalar, həbslər, demokratik əsaslar demək olar ki, tamamilə pozulur. Dünyada müharibələr çox olub, itkilər çox olub. O qədər də uzaq olmayan tarixə nəzər salsaq, görək ki, müxtəlif ölkələrdə müharibələrdə həlak olmuş insanların yaxınlarına heç vaxt bizdəki qədər qayğı və diqqət göstərilməyib. Kanal 13-ün xəbərinə görə, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev fevralın 25-də Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində şəhid ailələri və müharibə əhlilərinə mənzillərin təqdim olunması mərasimində çıxışında deyib. Azərbaycan Prezidenti onu da bildirib ki, Ermənistan ordusunda itkilər olub və 2-ci Qarabağ müharibəsində müxtəlif rəqəmlər səslənir. Bizdə olan məlumata görə təqribən 6-7 min işğalçı məhv edilibdir. Onların birinin də ailəsinə Ermənistan dövləti heç bir yardım etməyib. Ümumiyyətlə, Ermənistanda bizdə olan proqram mövcud deyil. Dövlət başçısı qeyd edib ki, müharibədə həlak olmuş insanların yaxınlarına nəinki ev, bir daxma da verilmir. Hər şey müqayisədə ölçülür. Bizim bu sahədəki siyasətimiz bir mənalıdır. Bu siyasət mənəvi normalara əsaslanır və vətən uğrunda canından keçmiş insanların yaxınları dövlət tərəfindən bundan sonra da qayğı ilə, diqqətlə əhatə olunacaqlar. Son illər müavinətlərin, pensiyaların, məbləğinin artırılması göz qabağındadır. Azərbaycan dövləti bu siyasəti bundan sonra da davam etdirəcək deyə İlham Əliyev bildirib.